Salam aleyküm. Bu yerler Qubatlı rayonunun kəndləridir. Sarı xətt Ermənistanla Azərbaycan arasında olan sərhəd. Bu yerlərdən çox danışılıb. Mən sizə nədən danışmaq istəyirəm? Bilirsiniz də bu sülh danışıqlarına əsasən Azərbaycan tam bu sərhədə sahiblənir. Qubatlının kəndləridir, Zor kəndi, aşağı Xoca Musaxlı, Mehrili, yuxarı Xoca Musaxlı, Polatlı kəndi. Bu yerin bir maraqlı yerini sizə deyim. Məsəl bir yüksəklikdir. Azərbaycana məxsus Qubatlı rayonunda yerləşir. Siz bu təpiyə baxanda nə görürsünüz? Ancaq mən sizə deyim, mən burada nə görürəm? Bu təpəni görürsünüzmü? Əgər bu təpənin burada 3 dənə ya 5 dənə mina atan yerləşdirsək, təsəvvürünüzə gətirdinizmi? Baxın, mən buraya bir işarə qoyum. Tutalım ki, bu bizim mina atanımızdır. Qubatlıda yerləşir. Və bilirsiniz mi bu təpənin qarşısında nə yerləşir? Bu təpənin qarşısında Kaxnut kəndi yerləşir. Çox mu dəyərlidir bu kənd? Bu kəndə təsir eləmək çox mu bizə vacibdir? Yox, mən deyərdim ki, bu kəndə heç bir marağı yoxdur. Ancaq nə marağı var? Kahnut kəndinin arxasında yerləşən S-300 bazaları var. S-300 bazaları bilirsiniz, təyyarələri vurur. Yüksəkdən uçan təyyarələri vura bilir, raketləri vura bilir. Savaşdan qabaq bu yerləri Ukraynalı bir Azərbaycanlı qardaşımızın köməyi ilə bu yeri aşkar eləmişdik və koordinatlarından da paylaşmışdım buranı. Bu savaş vaxtında buranı bizim ordu, Azərbaycan ordusu buranı dağıtdı. Baxın o video. Bu videonu Müdafiə Nazirliyimiz paylaşmışdı. S-300 radarlarını vurmuşuq ermənilər. Baxın bu kamikadze drondu. Çox yüksəkdən gedərək buranı məhv edir. Bax, bu yaşıl yeri yadınızda saxlayın. Budur. Həmin bina, həmin radar. Və biz elə bilirdik ki, təkcənə bu yeri dağıdıblar. Ordumuz radarı dağıdıblar ki, istifadə olunmaz. Amma bu yaxınlardan ermənilər bir video paylaşdılar. Həmin videoda bu qurğunu da çox mühüm S-300-lər üçün vacib olan bir qurğudur ki, baxırsınızmı, bu bir raket olan elə ortalıqda tullandığı halda bunun altını çox bərk betondan düzəldiblər, yüksəklikdə düzəldiblər, da ona qulluq edən davamlı iki bina yanaşı buna qulluq eləyir. Çox mühüm bir obyektdir, çox mühüm bir qurğudur və bunu da ermənilər paylaşdılar bu görüntüyü, necə burayı dağıdır bizim Harop raketlərimiz. Həmin video da var burada. Baxırsınızmı, həmin göy bina, bu həmin S-300-lərə qulluq edən bina, bu arxadakı görünən şifirli bina və bunu Harop dəhşətli səs çıxardaraq bunu məhv edir. Bu həmin qurğunu vurur. İnternetdə siz yəqin ki çox gördünüz dağıdılmasını, çox paylaşmışdılar internetdə bizim zəhmət. İndi təsəvvürünüzə gətirin ki, buranı 200 kilometr uça bilən Haropla, böyük məsrəflərlə ancaq buranı vura bilmişdik. İndi isə əgər Qubatlının bu yüksəkliyinə bir mina atan qoysaq və 5 dənə ziyarlı oğlan olsa, məsafəni göstərim. Tam 2562 metr, 90 sal. Bu məsafədir. Hərbiçilərimiz yaxşı bilir ki, ən yüngül mina atanlar belə bu məsafəni vura bilirlər. Deyə bilərsiniz ki, əhəmiyyəti nədir? Ermənilər indi buradan köçüb başqa yerdə düzəldə bilərlər, daha uzağa apara bilərlər. O qədər də asan deyil S-300-lərin yerlərini dəyişmək. Mən sizə göstərim buranı illərlə necə gücləndiriblər, necə düzəldiblər. Misal üçün bu 2003-cü ilin şəklidir. Ancaq ki açıq havada bir iki dənə raket qurğusu qoyublar. Amma davamında, məsəl üçün 2009-cu il, baxın nə qədər torpaq işi gedir, nə qədər yer altı beton işlər gedir, yerin altında bazalar qurulur. Böyük məsrəfli işlər gedir burada. 2014-cü ildə artıq radarlar gəlib, binalar hazırdır, tikillər hazırdır, raketlər hazırdır, S-300-lər raketi. Bu isə 2016-cı ildir.
həmin bazanın görüntüləridir. Və 2020-ci ilin sonunda bu bazanın, bu S-300-lər bazasını bizim haroplar məhv elədi. Amma Qubatlının bu yüksəklikləri bizə keçmək nəticəsində bu Kahnut S-300 məkanı demək olar ki, tam hədəf olacaq. İstənilən vaxt buradan bunu atəşə tutmaq mümkün olacaq. Bir maraqlı məqam nədir? Bu Kahnut S-300 bazası Ermənistan ərazisində yerləşir. Video hazırlayanda çox maraqlı gəlirdi ki, biz Ermənistan ərazisində S-300-lərə atəş açacağıq. Yəni, daha çox ruslar istifadə edir bu, yer, bu silahları Ermənidə. Gərək ki, birinci bu yerdən bizim bizə atəş açılmalı idi ki, buranı vuraq. Bunu düşündükcə ürəyim sıxılırdı. Çünki ən azından bir təyyarəmizi burada qurban verməliydik ki, buradan atəş açılsın. Buna görə mütləq bir fədakar pilot, bir təyyarə fəda olmalıydı ki, bu yerdən atəş açılsın ki, biz cavab atəşindən buranı vuraq. Əgər bura vuruldusa, demək ki, bizim ya bir təyyarəmizi bu yerlərdə ermənilər vuruflar, təyyarəmizi, pilotumuzu ya da çox ümid edirəm ki, yüngül təyyarələri Azərbaycan ordusu bombardıman təyyarə şəklinə insansız uçuş vasitəsilə bu qurğuları allatmaq üçün, yerini bəlli elətmək üçün istifadə edirdilər. Ümid edirəm ki, bizim də bu Kahnutdakı S-300 bazasını vurmağımız üçün həmin təyyarələrdən istifadə olundu. Oradan həmin təyyarələrə o insansız an, bilmirəm neçə, olan qoşa qanadlı təyyarələrdir. Əgər onların vasitəsilə buraya səbəb tapıb vurulubsa, çox gözəl. Yox, əgər buradan da bizim pilotumuzu vuruflarsa, təyyarəmizi vuruflarsa, Allah pilotumuza rəhmət eləsin. Və əgər elə olubsa, bu yerləri nəinki bir haropla, bu yerləri tam yerlə yeskən eləmək vacib olardı. Bax belə, bugün də Qubatlıdan Erməniyə verə biləcək zərərimizi araşdırdıq. Sağ olun, salamat qalın.